Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində iri şəhərlərin birləşmiş su təchizatı xidməti publik hüquqi şəxsin mətbuat xidmətinə yeni rəhbər təyin olunub. Bu barədə APA Ekonomiksə agentlikdən bildirilib. Məlumata görə bu vəzifə Ceyhun Musaoğluna həvalə edilib. Qeyd edək ki, daha öncə bu vəzifəni Anar Cəbrayıllı icra edirdi. Məlumata görə Anar Cəbrayıllı bundan sonra agentliyin tabeliyində olan digər publik hüquqi şəxsin mətbuat xidmətinə rəhbərlik edəcək.